Mənim müəllim Elvin müəllimdir, Vasif müəllim Tural müəllim. Məşhur olmuşsunuz, o qədər məşhur olmuşsunuz. Ona görə də hamısı xüsusən sizə görə gəlir. Başqa məşhur, amma gəlirlər sizi görsünlər, belə bir dənə adam var burada, gedək çıxıb gedirlər. Eləsi var, çay içmir, sizi görür qayıdır. Sağ ol, valla doğru da anlatır mısın? İnsan da içmiyəndir. Biz nə qədər yerə gedmişik, ancaq bu qayı görmüşük, bir dən bu... Yaxın gözləyir, bu başqa şeydir. Yox, bizdən məşhurdur. Bütün camatı yaxın gözünə görə çıxarır, çəkilir çay içməyinə görə. Gəl, birincinin önünə baxsın, saçını batır. Səsə görə nələ çəkilir? Biz görə çəkilir, o çəkilir. Haa, biz onu istəyəm bakıq. Bunu yəndə çəkilir. Amma sizin xoşlanmır. Yox, biz xoşlayırız, biz xoşlanlardan. Gələ sənə gətirir, nə çəkilir? Yorulmuşuzdur. Yox, nə çəkilir? Yox, qalma. Yox, qalma. Hay, hay. Gedir, gəl, sonunda Adam öz yoldaşı ilə bir yerdə işləndə yorular. Hey, qoy, mənə axtarır sənə.
Burası su dolmaydı ki, burası su gəlir bura. Su an barı deyil əvri ki, kambudan su an barı. Bu gəlir sular çaylardan gəlir yığılır bura, hamısı. Buradan sular bölünür. Bir əksəsi bölünür kambulana, kambulandan da bölünür gedir şəhərə, su, İsmail su, distillər deyil əvri o, burada arabat verirlər, təmizləyirlər, verirlər İsmail suya, krantlara, burana və yaşayış evinə ardı. Yarısı da ki, baba bu çaya gedir. Çaydan da gedir o gedir çaya məsəl üçün bu ərazilərin suvarmasına falan istifadə edirlər. Flaşkartlar da yoxdur mağını qoymaya. Ha. Yəni gördüm, bir dənə acayət. Bu sizə qol atmaysa yaxşı olar, yol uzundur. Bu asmayla yaxşı olar. Aleyküm olsun. Aleyküm. Keyfin hoş gəlmişsiniz. Çox sağ olun. Sağ olun. Qoxdun ayda birini gəlmərəm. Ha. Qoxdan girirsən içəri. Bu nə? Zarafat eləmir. Xoş gəlmisiniz. Bu da bizim tələ qardaşımız deyil. Qutu buraq deyil. Gəlib alacaqını çəkəcək inşallah. Tanış olmuşdu qatarda. Deyil bas. Belə bir şey mənzərə falan yerləri var. Təsadüfən. Tanış oldu dedi, ha xoş deyil, aman da belə şeyləri. Kamarız. Ha, bir barışın. Bir yan yeri var. Ha, orası bir barışın. Koy. Yemeğe bir şey var mı Vasif yoksa? Her şey var. Olmaz. Ben de Vasif yemek getirmişim. Sakka selamışım bir şey yok. Ama bir yan çay içeri. Çaldan var. Dam çıxı verə bilər. İndi dam. Bu barı gələn kimi başlamaq yeməyə. Ha, maşın o qədər çırpınmaz, sizi bilmirəm. Ona görə də azmışam. Hazır yemək gətirmişəm. Ot. Sən bəlkə yazmışdın mənə isə gəlmək üçün bir şey lazım olar falan. Məndə dalğa yoxdur deyə görmədim. İndi bilmirəm. Bir şey lazım olsa natiqə deyərlə gətirərdim maşınla. Problem yox. Nə amma çıxsın gəl ya çay dam yerdə. Çay burada. Ha çay burada. Mən də anlıram sən gedirsən. Yetdi burada yapsın. Ha, yetdi. Tam bir də qalıb bizə şeylərlə mən biraz evi səliqəli salam. Bu çay bizim çox işlə qatarımız çox olacaq. Sözdə oturur, ya. Çöp yiyinə bişirilir orada bas. Düşünə bişirmir mi ben çöp? Bişirir de açıq. Asıl afsanlar böyle değil. Afsanlar böyle değil. 4 tane, 3 tane inçer. Orada, karadanı kim apardır abi? Bunu getir, bunu getir. Bu çamanlardan yazın fakirin şok gözenin ruhunu Vasif'ten alır ana derpinin gözeli.
Vasif sən nə masalı? Bax. Sən niyə bu biz gedirik gəlirsən? Biz gedirik gəlirsən. Sən niyə gəlmirsən? Hara gəlmirəm? Aşağı. Nə var aşağıda? Biz gedirik gəlirsən, sən niyə gəlmirsən? Mən 5 dəfə gedib gəlirəm, bir dəfə gedəmən, bir dəfə gedəm, sən 5 dəfə gedirəm evə də. Oğlum niyə gedirsən? Burada bağlayan salam nədir? İmtihanlar var. Bir. İmtihanlar, nə yap? Mən ona deyə onardım. Uçaqsan ki, oktyabrdan gəlmişsən. Oktyabrda imtihanlar hazırlayırsan. 3 dənə fan. Gedər də, başı bu hafta getdi. Məntiq. Nəysə. Məntiq, qulaq as. Kurikulumda mən heç nə bilmirdim. Kitab tapmışam. Əvvəldən o zaman azdır kurikulum. Basit. Təmiz sakit təbiətdir, təmiz havadır. Bax, günahar nədir ki? Günahar nədir? Günahar dedə həmin kəndir. Bax, bax, bura hündürdədir biraz. Bax, həmin şəhsli olan kəndir. Yüksəli fərqi var da. Sizin kəndir hündürdür, bəli mi? Yox, yox, bura kənd kənd fərqi var. Ura bura fərqi var. Yox, səni bağlayan nədir? Məsələ bunlar. Mən bağlayan odur ki, mənim üçün fərqi yoxdur, ora bura. Aa, fərqi yoxdur. Niyə özümə əziyyət verim? Ged orada qal. Niyə özümə əziyyət edirəm? Həftə sonra gedim gəlim, gedim gəlim. Əziyyətdir. Niyə axı? Sən o gedib gəl mənim nə işim var? Çünki sən bilmirsən, mən nə bilirəm. Nə bilirəm, sən o şəxsi şeydir. Gələr, qalar. Belə şey yox. İllərlə getməz. Belə şey yox. Sən xahiş elə bu məsələ. Sən o şəxsi işinə qarışdın. Ən böyük təcrübə. Hə, məktəbdə işlə çalışa bilərsən. Ən böyük təcrübə var. Yoxsa sən hər həftə niyə gedib gəlirsən? Hə, sən niyə? Sən hər həftə niyə gedirsən? Şəraiti uyğundur. Mənə görə. Hə, şəraiti. Uyğundur deyə tam burada şəraiti uyğunlaşmır. Mənə uyğundur, sənə uyğundur. Sən necə uyğunsa? Qulaq, sən 7 il, 7 ildir burada sənə uyğunlaşmır. Siz daha burada əl verib əlin olub bir ay bir şirinə. Oğlanı siz burada. Əlizə nə olur deyə. Heç nə. Oğlan çat şurada. Aşağıda çəkə bildin? Sabahları çox çəkəsən, hələ görməliyələr çoxdur. Qolanın ayı qobudan. Toplandı. Qolanı qapacaq etəndə. Toplandı. Eltaza tanış olub. Dost olmuşsun. Nə yaxşı. Sənə halaldır, bir dənə vazifən var. Nədir? Adamları qapmaq. Adamları mühafizə eləmək. Top, bunlar kimi maşinlik deyirsən. Hər kəs nə biləm, bir dəfə kamera çəkir. Bir dəfə nə bilim, bir senaryo yazıram. Bir dəfə nə bilim, rejissor olur. Bir dəfə nə bilim, prodüser olur. Adamı vurub var, bilir. Sən bir dənə işin var. Mühafizə edib qapmaq. Sənə xoşum gəldi. Mən çox şəhəndim, mən təlim keçirəm. Hə, bu deyil, bu bir dəfə təlim də keçir. Ancaq mən bilirəm, sənin keçdiyin təlim, Elcanın keçdiyi təlimdən yaxşı olar. Mənim sözümdür. Desə mən getdim, elə bildir ki, mən o bir həftə gələndə dedim ki, belə mi yenə üstümə cümlər. Gördüm ki, məni yüz tanıdı hiss elədi yerdə. Elvin müəllim ana dilini verir də ədəbiyyatı verir. Vasif müəllim riyaziyyatı verir. Tural müəllim də Azərbaycan tarixi verir. Mən 6-da oxuyanda Elvin müəllim, birinci Elvin müəllim gəldi. Sonradan qalan müəllimlər gəldi də o dövrdən. Uşaqlar, Vasif, Tural, ay Tural. Bax, gedək. Saz, maşı ayırdım. Hanıqsa deyil.
işte. Siz bugün geyinler, gelecek ay geyinler. Öldüm abi. Buraya geçse desem bugün maktaba çatmaz. Ders kısalar çatar. Qov bir şeylər gəldilər böylə. Mayın birində güdə qol çöp köynə ilə parada gələrdi. Aha, mən o qalın kurtkam vardı. Dedim, ya, gəl gətirək. Aha, be, ayakkabı... Bunun çarası küləydi. Ha? Yo, bu material deyil, məktəbdə oxuyacaq şeyləcək. Nə deyilsən? Oxumaya qaldım bu məsələ. Bir gün? Biraz belə vaxt oldu oxuyacaq. İki gün demək, məqala yazmalıyam. Sən yoruldu. Yo. Saçcan. Yo, olmaz. Çatarız. 5 dakika çatar. Ayakkabıya çıkırma mı? Çıkır ayağımda. Palçık da yapışırdı artık. Şirali de bu palçık, şirali palçıktı. Adam bazen mecbur olur kalır. Elər deyil sözü. Təsəvvürlə eləyə biləcəyin iş bir dənə odur, nəyin yərsən? Eləyə biləcəyin iş bir dənə odur, o da müəyyən çətinliyidir, yaşamalısın. İndi onu eləməsəydim, bu səviyyəyə çatmazdım, o məsələdə bayaq. Qalardım çox. Turalın uşaqlıqdan rəzmələm, bir yerdə böyümüş, iləyəm olardı, qonşudan məhələdə bir yerdə olmuş. Turalın məktəb uçağından sonra, bir neçə il sonra məktəbə girməyi ilə onun nə qədər elm olan havasını göstərir ki, yəni məktəbi qurtarıb, ondan sonra nə qədər dövr keçib başqa işlərlə məşğul olub, amma buna gəlib yenə də oxuyub. Bu, böyük bir şeydir. Hər adam onu eləyə bilmir. Çünki elə bir şeydir ki, insan məktəbi qurtarandan sonra uzağı bir il, sonra bəzi çətinliklər yaranır, müəyyən qayğılar yaranır, ona görə də elmin arxasına gedmir. Amma Tural böyük bir şeydir ki, o elmin arxasına gedənlərdən olur. Həm də ki, müəllimliyi sevib. Mən belə bilirəm, çünki burada işləməyi şəraitdir müəyyən qədər, yəni özü də bilir ki, yaxşı deyil. Gəlib burada işləməyi az iş deyil. Vasif ilə də Vasifi, mən həmşə, belə bir şeydir, bank sektorunda işləyən adamlara qarşı mən də həmşə, düz dostlarım o sektorda işləyən çoxdur. Onlar da həmşə deyirəm, bankdan qıraq siz mənim üçün. Dostsuz, bankın içində olaraq sizlər üçün düşmənsiniz. Amma Vasif əvvəllər bankda işləyib, elə bilirdim, yəni o bank sektorunda mən üçün biraz qəribə göründüm, məcbur da o tiplərdən olaram. Çünki mən gəlməmişdim, belə deyəlim, bir müddət mən bu il gec gəldim bəzi işlərə gedəm. Ən əsas odur ki, məsəl üçün Vasifin əvvəl öz doğulduğu kənddə, o da belə bir çətin şəraitdir. O öyrəşib, rahatdır onun üçün. Onunla burada bir yerdə bircə işləmək rahatdır, mən üçün də rahatdır. Çünki bu çətinlikləri də əvvəl uşaqlıqdan görmüş adamdır. Amma bir dənə pis şirik, əvvələ bankda işləyib. Çox şey gitti yəni. Deyil.
Ay inşallah işlerim yaman düşürdü dersi. Hazır yaşar bilmedim düzü sabahki dersi. Düzü sabahki dersi. Tadaşla, hayatımla, temimette bakıyorum. Hanım benim kızımla yazayım. Yani buradan 9 oktarandan sonra getdim biləsərə. Yani artık 2 ildir biləsərdə oxuyuram. Yani gedib gəlməkdir, gedirəm, gəlirəm yani. Gündə olmasa da yani həftədə 3 dəfə, 4 dəfə gedirəm. Vaxt olur bütün həftə gedirəm. Həftə 9-da gəl. Amma mən Samarqandə olmuşam. Sən bura gələn. Ha, sən burada da ya, yani bizdə qalırlar da bu 3 dənə müəllim. Ha, bunlar fakir uşaqlardır, elə. Necə lazımdır işdən, vaxtı-vaxtdan gedirlər məktəbə, gəlirlər. 6-cı günü gedirlər. Evvel, birinci yıl, vakada günü, desen, bazar günü derler. Öz işine. İşin de yakışırlar. Sakittir. Meşguldurlar, meşgul. Yani gece saat 12 diye yazın, bir yerde ışıklar yanıyor ama yani işliyorlar, bunlar giden, ders yazıyorlar, ben neyim, ben neyim, ben ne gez yatırsın diyorlar, biz gelin imtihan, gelin. Ama hara öz sahasında. Ha, öz sahasında işliyorlar. Öz sahasını hara bilirsin. Hüküm değil ki her gün onların üstünde gerek nazarat olur. Yani ahır bir gün cevabı da olacaklar. Bu gerek. Müəllim de, müəllim. Deməli, en savadlı müəllimdir. Mədəni, mədəniyyəti olan müəllimdir. Mən müəllimdir bizə tərbiyə verən də o. Deməli, böyükləri məsələ var. 7 yaşında ana tərbiyə edir. 7 yaşından 18 yaşında müəllim tərbiyə. Ha, müəllim tərbiyə. O da olur 2 ilə mən bir qoca ana vardır. Allah rahmet eylesin. Dedi mən oğlan böyüdürəm 7 yaşına qədər. Müəllim dedi ki mənimdir. Hadi müəllim dedi ki mənimdir. Necə müəllimdən çıxır, hökumət dedi mənimdir. Onu götürürəm əsgərə. Necə əsgərdən gəlir də dedi o şey toyzad olanda xalqın qızı da deyib bu oğlan mənimdir. Mən qalmışam belə. Dedi mən qalmışam belə mənim zəhmətim bu hara hara gedir. Sən bu oyunu biz çıxmalıyız. Bir A. Vasif müəllim bir ansaf edin. Vasif müəllim bir ansaf elədi. Elədin, üç elədin. Artıq elədin. Artıq elədin. Səhv eləmirsən. Qonşular komandası ödəcək Tural müəllim. Narahat ol. Yaxşı gəlir. Mənim üçün yaxşı gəlir. Bir dəfə keçir, bunu da bağlı gəlir. Gəl. Bağlı yoxdur. Birazdan gəlir. Birazdan. Sən. Bunda yoxdur. Sən sanda da yoxdur. Sən onu belə belə elə. Bir dənə qalır. Bir dənə qalırsan da. Bir dənə pis taş qaldı. Pis taş qaldı. Pis taş qaldı. Sponsor da mənə də keçirsən boş şeylər. Buna bax. Gəlmədi. Siz niyə eləmədiniz özünüz çıxırdınız? Hə? Həqiqətən özünüz çıxmırsınız. Hə, oyun bilmirsən həqiqətən. Üçü çıxırdınız. Hayır, sən nə? Üçü çıxırdın da düz deyirsən. Mən də qoşulmuşdum, bir dənə 3 onda var idi. Çay da, bax. Hansı gələrdi desən? Bir də 3 onda var idi, bir də mənim ikisini də qoyurdu. Axşam yağış yağır deyəsən. Hə, desən yağış, desən yağış, səhər də. Bu səhərə yağış yağır, mən artıq yoxsa idi. Dəhşət. Bu mənim qulağıma gəlməmiş. Aşkım, bu beyaz hava idi.
Sen karşılaşın. Başını. Bu konser mi çölde koymuştun mangal? Yakıldı dışarı. Yavaşça gel. Havalar mısın pişti? Yavaşça. Abu, bu maralı deyip senden. Ağacdan zardı bak. Ağacdan mı? Heyva ağacı diyorlar. Aslında da heyva ağacından gider. Yoksa başka ağacdan olur. Yok, heyva ağacı yok. Heyva ağacı düz olur. Düz olur, ona göre. Evde gez yanır, değil mi? Gez yanır. Onu yiyecek ben evde sonra. Duman oldu içeri. Yağdı, değil mi? Yağdı, yağdı. Yağdı, değil mi? Təzə təndir çörəyi, lavaş, bir də kovub, az adamlarına bir. Telefonu sən çatdın, döy. Ne yalan? Pis oldu benim. Niye bu? Bir yaşı vardı bunun. Ne oldu? Olmaz ha. Bunun bir yağı güçlü. Ona yalardı. Güçlü yağı yoktu. Güçlü yağı yoktu. Yağı bir var yağ olsun, bir var çor. Körüne koyun rahat. Bir yıl, iki yıl. Ha, o. İşte 20 yıl. Bunu o kadar da sonra teslim. Ben de yine koyun eti çok iyi tutur adamı. Bu hep bu hatta değil. Yok, ben tazide bir problem yok. Ben koyun et de. Ben koyun et yiyelim ben. Benim bu tazide bu kadar iyi olmazdı. Bir tane et giydim, sonra tutur adamı. Bu da yüz olur da böyle. Ya şükür. Elvi. Ya burası ne şu an? Hadi sağ ol, sağ ol. Ne soracağım? Dur, o gün baktım o ev. Bu ya da bizim hayatın kalan şehri değilsin yani. Onu biraz marakla verdin, yok. Kıymetini de alabilirsin ama. Ha, maraqlanan bilirəm. Hükümətini də bilirəm belə təqribi deyil və almaq istəyirdim sən. Sən qiymətini də bəlkə alırsın. Qiymət... Belə də bir 4-5 min olmalı səhvələmsə belə bir qiymət. Elə biləz qiymət deyilir. Dəqiq, normal belə... Satış nədir o şuna? Satış istəyən olsa, yəni normal bir almaq istəyən olsa, satar yəqin ki, mən belə bilirəm. Üstəsinə görə danışmaq olmaq. Yaxşı idi, mənzərəsi də yaxşı idi. Həyətin qabağına çaya çıxır. Mən biraz maraqlandı yenə. Amma dəqiq maraqlandı. Qiyməti satır, satmır. İstəyən olub. Ha, istəyən yoxdur. Görək anlamayacaq kimsə. Prost eşitdir, daha yiyəsini birdən eşitdir ki, şey... İstəyən olub. Belə maraqlanmaq, ciddi bir maraqlanmaq istəyən olub. Yəni. Yaxşı uşaq. Bəzən açmasın. Yox, maraqlandı. Mən həyətin görmüşsən, deyəsən sən. Həyəti yaxşı, yaxşı. Sən görməmişəm, amma əgər danışsın. Həyəti yəni demək istəyəm. Elvin içində, yəqin ki, iş olsa, belə bir fikir olsa, həyətinə də baxa bilərsən, evinə də baxma. Həyəti sözü yaxşı. Meyvə ağacları da çox durdu. Boz ağacları çox. Əsas burada qalmaq üçün yaxşı. Hə, burada. Əsas burada. Tətil vaxtları gəl, burada qala bilərsən. Maraqlı mı? Həyəti yaxşı. Haçan yəqin özü burada deyil, yaxınlarda gələcək burada aşağıda. 2-3 günə övrəm də? Hə, 2-3 günə elə övrəm, görəm, olur. Olmasa da telefonla əlaqə saxlayıram, maraqlanan, özünə görəlməsən. Nə qədər ki, burada övrəlməyə çalış, olmasa da görəlməyə çalış. Amma özün də baxmaq istəsən, biz çalışarak ki, özü burada olmasa, qiymətini danışarım məsəl üçün. Amma sonra
özümüz gidip bakarız. Hmm. Hoşun geldi. Ondan sonra saç sensin bir şey olsa, vakti olsa. Ondan aşağıda da görüşüp danışmalı. Yok. Doğay. Bir alt tarafı çay koymuşum, çay. Ha, şimdi çay desin. Hava da böyle oldu. Sabah gelsin şu an gelir maçta bu. Niye canlar yavaş? Ha, gelseydi yapıyorlardı. Hmm. Şu anlar her gün aldı. Yıllar uzardan da falsa olur canım. Ben gitmeli çetindir. Biz de o biraz önce olsun çetinliğinden getirir. Yapış olur, olsun. Falsık da olmalı da. Bu yavaş hiç yağmazsa o da vazir ama. Ha. Şimdi yavaşın keyfi çok. Bu fasıl da yavaş yağmalı. Görse de hava değişilir. Yavaş yağar, güneş sıxır. May ayı belədir. May ayı hər gün. Hər gün yerizən yağış yağar, hər gün yerizən. Elvin də gəldi. Salam, necə? Evet, evet. Salam, nə? Haradaydın sən? Salam, ayaqdaydım. Gəlisən. Kaçıyım da. İki nəfər buradayız. Gəl. Sağ ol. İstacım çoxdur. Ona görə mənə. Eltajan. Otur halətdə gəlsən, şəkil foto çək. Şəkillər çək. Və bütün gün çəkir o. Bir şey yok. Ne ev, ev almayız. Kabahat var da. Baba. Eltaj o ev vardı ya dedim. Ne zaman hoşu geldin? Götürme istiyorsun için. Ben hala ben nerede burada? Dedim. Söhbet vermişti öyle böyle. Nasıl ev var böyle almayız. Gidip baktı bana, bakıp bana. Yok bakmıyor, hoşu geldi. Dedi kıymetini soruşuyordu. Ne zaman diye öğrenirsen bilenlerim. Ben de tercih bir kıymetini, dergi bilmiyorum. Kıymetini soruşturum. Yani soruşun daha doğrusu. Yani vücudun fikir desem ciddidir. Hem de fotoğraf değil. Özü bilir de. Ne zaten, ne değil. Böyle tebiyatı da görür. Hayatı da yakışı değil. Görmüşsün yaşı orada şahitli. Görmüş ama yakışı hayatı. Yakışı. Çay kırağındadır. Çay kırağındadır. Ağaclar da. Yakışı meyve ağaclar var. Bu meyvenin alırıyla aşık olsa bir sezonda evin pulunu çağırır. Orada yüzü yakışı koz ağacı var. Mənim hafı bir daha görmüşüm. Yok hele boz ağacı orada var. Boz ağacı var bir... orada çayın kırağıdır. Kaşın. Otuz ayak var. Otuz ayak var. Özü. Böyle malgarı çoxlamak için yaxşı şəraiti var. Uzaktım. Çayın kırağı da yaxşıdır. Biraz yolu pis değil. Bizi ki ben bilen size boz ağacına su vermeye diye aydalı ihtiyacı yoktu. Düzdür. Öyle ben çaydan su götürür de. Ya çay yakınca ne ekiyorum ben abi yola ya. Bak sen de o evi almak istedin axı. Daha konağdan gelip onu istedi alalım. Gəlib istəyi var, istəyi çoxdur, mən o qoyun nədir? Samet o barada fikrin ciddiydi almaydı, yəni? Fikrim var əslində, yəni biraz gec alınsın da mən, o daha ciddi istəyirdi ya. Ona görə, həm də qonaqdır, gəlib o qədər yorulmur, istəyi də çoxdur. Ona görə də razılaşdım da. Razılaşdım yəni, hiç demədim de, yəni mənim belə bir fikrim olub ya olmuyub. Yəni qonaqdır, birdən deyər ki, mən gəlmişəm, onun fikrinə əvvəl bu istəyib, istəmirəm də qoyur desin ki, fikirləşsin ki, mən onu öz istəyimi qoydum onun qabağına. Ona görə də hiç demədim. Yəqin ki, danışaram onu gəlsinlə. Razılaşdılara münasib olsa, yəqin götürəcəklər. Biz belə baxırsınız, götür... bir bar keçdində almaq var. O ağlanmaq şərti ilə, hə, amma onlar razılaşmasalar, gələcəkdən mən gendə öz fikrində qalarım. Amma ev qəşəng ev idi, yaxşı olurdu, zaat, şəraitdə də var. Thank you.
qararam, qararam. Gel, gələcəksən. Yarım saatə. Atsana yaraşıram, müəllim. Ağa sözləri var. Sabah sen bilirsən de. Mallar biraz bakışta bunlar. Aslında mallar dolar var. Bir de dikkatli ol. Ağa bu işin hali güzel oldu. Dökül sanki. Dökül sanki. Dökül sanki. Dökül sanki. Sanki. Hadi sorun yani. Akırda bir tane kalitif kalara çekebilir. Onu çıkarlar. Eltaj ben burada. Yani. Öyle çek, onun vakti var. Eltaj gel çekebilir. Eltaj yani getirmiş ki bura çerçin çekmek için de. Böyle güzel ne olabilir? Çaktın da gələ belə foto sesə eləmirsən. Onlar hamısını yolasan bir yerə. Bir dənə belə yaxşı bir dənə sənin bildiyin bir nasib yerə. Bir dənə müəllim kollektivinə çəkər. O da eləmir onları. Bir dənə çaktın da gələ foto sesə eləmirsən. Onlar hamısını yolasan o adamları bir yerə. Bir dənə yaxşı bildiyin yerə. Kəndən bir yerdə çəkəsən. Onsa bu böyük bir əhali yox. Əhali yox. Olar. O əhali olur. Böyük deyəndə bir şəkil üçün böyükdür o qədər əhali. Ya o abi görməyəcək, bilinməyəcək. Normal bir normal 10 nəfər düşəcək. Bu nəfərin çoxluğu bu gün yox, əhali 20 nəfər. Nə bayramıdır? Balaca sonra bir həftə buraxıldı. 9 Qalaba gündür. İkinci gün var, başı Qalaba gündür. Mənim bir nəfər deyir ki, dəyişib lan deyir, onun kişilər bayramı. Dur mənə belə şey olmaz. Mən də kişilər bayramı. Mən çalma çıxır nə deyirəm ondan sonra hə hə elə söz soruşa. Elə fərqi nədir yo? Bu sözdə heç nə bilmir. Sözdə heç nə bilmir. Yox, yaxın bir sözdür. Kişilər bayramı. Ala sən də üstə deyib. Mən də soruşuram da yəni belə şey var, yoxdur, onu demə. Yox, ayıb ki, onu dilə götürmə. Ala mən dilə gətirəm. Mən dilə gətirmirəm. Deyirlər, eşitdim belə bir şey. Ona görə soruşdum. Demə belə şey yoxdur. Deyirəm yoxdur belə şey, deyirəm var. Günün gün dolur hələ. Elvin. Hə. Evi maraqlandı. Evdən soruşmuşam. Elə mən deyən qiymət kimi deyib. 4-5 arası. Elə deyir lan. Özü buradadır, aşağıdadır. İndi mən bilmirəm, yəqin sən aşağı nə vaxt gedəndə deyərsən, xəbər edərsən, bir yerdə gedərik. Mən də yəqin baş səndən gəlirəm. Aşağıda da görüşər inşallah. Hə, evin biraz şəkilini də çəkərəm. Hə, problemdir, o cəhətdə... Özüm üçün çəkimi, çəkimi görürüm. Hə, ona görə deyirəm də. Bir-iki nəfər də görsə də. Hə, ondan danışmışam, narahatçılığı yoxdur. Dedi, baxsın özü, kirləsin. Yəqin ki, o sən gedənə qədər ola bilsin. Gəlməsin, yuxarıya yolu düşməsin. Biz aşağıdan da görüşərik. Nə dedər? Soba gün çıxsa ideal olar. O qədər dumanlı şəkillər çəkimsən, bir dəfə günəş dəyişəyə çəkirsən. Olar, səbirli olmaq lazımdır. Təbiyyətlə oynamaq olmuraq, o bizlə oynamaq. Ona görə də siz demişkən gələk səbir eləyək. Bəli, bəli, bəli. Futbolla maraqlanır da. Keyfim yaxşı olanda baxıram. İnsanlar cürmətməkdən ötürü baxıram. Onda
Bu akşam İtalya'ya bayat edilen Avrupalara. Kulüplardan da ki 60% Barcelona. Yani kulübüm Liverpool'dur. Ona bakıyorum. Buradalar çok da böyle bir şey olmaz ama genel inanıyorum ki yakış olur. Basketbolda da çok bakarım. Boş günler. Böyle de çok bakmıyorum. Her tane, her tane. O anda görsem düşün. Elvin. Profiler kimler böyle? Bilirsem kim yani? Dur ha. Bu Evyasin'in yoldaşı değil mi? Hı hı. Lan kızı bir. Hı hı. Bu kötü başarılı olur. Bu şaşırı sağ ol. Yani okşuyor mellim oğlum. Bizim mellim diyende şey dayı okşuyor. Ha. Çabanlı. O da onu şaşırı. Bu onun atasıdır. Bunun ata anası değil. Mesela başta. O oğlan. Ha, o ya en şaşırdı da bu ortadaki oğlanlar. Yo, baş oğlan. Ha, o oğlanla bu ey, yok ortada var ha, bu iki şeklin arasında var ha. O en şaşırdı. Yazık o oğlan kimdi? Ha, o Evyasin'in kardeşi oğludur. Var Rusya'da yaşıyorlar. Sonra burada Rusya'da öldü, rahmete gitti. Ha, var. Burada rahmete gitti. Var çoktan da orada yaşıyordu. Hemşe burada o peşafında. Bu şekiller ha, bu böyle belediyeydi. Ha, hala bir şey vardı. Ben gelenlerle bu bana geçirdi burada. Avalar başka yerlere kalmışım. Ondan sonra bu iki seneden sonra burada olur bu şekilde. Ben burada görmüşüm. Yine bilirdi. Ben kabirdi burada. Burada da anamdı, atamdı, bir de bacımdı. O bir tane o biri daşlamam kardeşim oldu. Yani cavan eli bu 24 yaşında öldü. O Rusya, Rusya'da olup o Bardalı şehrinde. Öz atası da miskildi. İki tane oğlu var kardeşim. Ha, bu büyük oğlu da bu. Ha, neyse gidiyorlar, işliyorlar, sabah bir tane iş götürürler de. Şimdi ısırırken işliyorum ya, işliyorlar. Gelirler dedi, ben ata gidiyorum, bir tane dostu var. Ona deyim ki, ben sabah gelsin, bizden işlesin. Akşamüstü olur bu da, şimdi payız vakti, sentyabrın aklıdadır da, payız vakti. Ha, deyim ki, gidiyorum, oğlana deyim ki, ben dostumdur, gelsin, sabah bizden işlesin. Ha dedi, ha gelirsen git, o öz küçük kardeşine dedi sen de gel bilsin. Dedi, yok hemen yorulmuşum, hemen evdeyim, sen git, önce tez gel. O velesevetle gelir. Yani yakın aldı, yakın olurlar.
Hani gözlüyorlar saat 9 olur, 10 olur, zeng gelirler. Dedim cevap verin. Yani biraz da gözlüyorlar. Bir saat 11 olup 12 olur, zeng gelirler. Cevap gelmiyor. Dedim telefon işliyor. Hani götüren yoktu. Neyse onun da burada Azerbaycanlı var orada. Da. Orada dediler, böyle bir oğlan var, gelip size dedi yok. Ha, orada zeng gelirler, gelirler dedi. O neyse, sahara kadar yatıyor, daha bir oğlan yoktu. Ha, sahara saat 9, 9'un yarısıydı. polise haber verirler, oğlan yoktu. 9'un yarısıydı, polis onlara zeng gelirdi. Gel, hastahaneye gel, gelirler, ya filan familyalı oğlan değil dedi hemen. Yani öldürüp ölmem, haldasa onu öldürüp ölmem. Bu telefonu düşüp orada. Onu böylese bir de orada da düşüp orada. Hiç bir, belki de hiç yarın sonra çekmiyor onu ölmem. Sonra bunu yaparlar ekspertler. Yani sonra bunu yaparlar ekspertler. Sonra deyirler ki, ben buna zehir veriyorum. Ha, zehir veriyorum. O öyle bir zehir onu adı değil, yad deyirler. Yad neden nasıl? Ha, ölürler. Neyse onu sen yerlerler var. Böyle bir hadise olur, bir defa da hazırlık verir. Ben gelseydi kimseye neydi, parça vaktiyle, masum gelmedi. Hele bu böyle dumancı, neyse gece saat 9 idi, Paris idi, geldik akşamlar ona. Alo. Alo. Sesin gelmiyor. Ha? Ne diyeyim? Eş mi ne? Gözde ben kaçtım bir hündür yere çıkmış. Set yoktu burada. Gözde saklandı. Eşmir'e, Ölkem Dağ'ın. Ha. Ne? Niye? Ne olur? Zarafat öyle. Ne bileyim ha, indik. Ya ben tez. Burada dağ da, burada bilmeyi olmur. Kayıtmak problemdi. Gelin maraklanalım. En tez kim gelirse ondan gelebilirim.
Ne sözün varsa de, sonra zengi olmayacak burada. Ben bir de buraya gelen değilim. He? He? Ya, ne var? Bütün planlarım alt üst oldu, neyse. Ne var? Ne var? Alo. Tamam mı? Evet. Gelebilirsin aşağıya, edersen sana. Ha, ha, bakalım. Elfer, neyse tercihler geldi bana. Gelin abi. Erman da dedi, neyse problemi var, böyle problemi var, neyse benim abi. Dedi. Sen bir, eğer baktın bu tarafa, onu da bir yere gel, onu da yere gel, şöyle gel. Elfer, götür, onu çıkar hemen o yere, götürer sonra gider. Yaptım da, bizim çıkıyorlar, sen de gel buradan. Götürersen yaparız gider. Oldu, yok. Bu da yerlerinde. Yok şimdi. Götürüm. Ne olur? Ne olur? Ne iyi bilen? Niye gelmişsin? Ece, Ece olma. Gel, gel yakışı olacak. Gelin, rahat olmayın. Ha, yaxşı, bax da, öz işinə bax, necə istəyirsən? Yaxşı oldu. Yaxşı, hələlik, sağ ol. Nə olub, Elvin, bitərsən? Yo, belə bir şey olmuyor, sadəcə Eltaj biraz indi gəldi, mənə çağırdı, hətə dedi ki, təcili gedməliyəm, zəng ilə artıq. Nə, bundan nəsə problem olub, deyəsən, direkt ki, mən gedməliyəm. Mən açıq zəng ilə, deyə gəldim. Gəl, bunu götürəcək, aparacaq. Mən də dedim, qalsa bir yaxşı olardan, mən heç yaxşı olmadım. Ev məsələsi bir nə oldu? Ha, ev məsələsi dedim, onlar dediyinə bizim bu spektr vermişik, danışmışıq o adamla. Deyən, ey, bir o qalsan, sonra sən istəsən, ya başqası kim istəsə, bələnsə o pulun üstündə düzəldər, evi verər, kim istədir, götürər, döyür üçün. Yəni, onun, desən, problemi ciddi deməsən. Ona görə deyən, dedi, alınma, belə. Yəni, gedə görüşəydi onunla. Yox, şəhə gəl görüş, desən də gəl görüş. Gedə. Basın
Yaxşı. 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 Yaxşı